Hər vaxtınız xeyir YouTube kanalı izləyicilərimiz. Hal-hazırda Masazır qəsəbəsində Qurtuluş 93 kompleksindəyik. Bu kompleksdə 55 kvadrat və əlavə 15 kvadrat köməkçi sahəsi olan mənzil təqdim edirəm sizlərə. Əlavə köməkçi sahəsi, yəni bir otağı da olan, bu hissədə qalxır, yuxarıda bir dənə otaq var. Onu videonun sonunda göstərəcəm. Sonra qədər izləməyinizi tövsiyə edərdim. YouTube kanalımıza abunə olun, şərh bölməsə şərhlərinizi qeyd etməyi unutmayın. Ən əsası da videonu bəyənməyi unutmayın. Bu dəhliz hissəsidir, ana giriş qapı hissəsidir. Dəhlizin bu hissəsində boş bir yer var, qarderobçu nəzərdə tutulub. Ev 3 otaqdır və bu hissədə də sizə hamam otağını göstərəcəm. Tam təmirli bir hamam otağıdır. Aksesuarları danışıq əsasındadır, quraşdırıb vermək mümkündür. Bu hissədə də bizdə birinci yataq otağını göstərəcəm sizlərə. Təzə təmirdən çıxıb, yəni təzə evdir. Yerləşməsi də rahatdır, birbaşa Qurtuluş kompleksində parka baxan binadır. Gördüyünüz kimi, üstünə kimi hamısı asılıb. Binada mərkəzi istilik var. Su işıq daimidir, yaxın vaxtlarda qazlar da veriləcək, çox bir yaxın vaxtlarda. Qiymət videonun sonunda deyiləcək. Sonra qədər izləməyinizi bir daha təkrar edəyim ki, izləməyi tövsiyə edərdim. Döşəmədə laminatdır. Təmirə aid işlər çox səliqəli görülüb dəhlizin bu hissəsində. Onun sonunda hamısını göstərəcəm sizə və keçirəm qonaq otağını göstərim. Və belə bir gözəl qonaq otağımız var. Çox səliqəli və geniş və işıqlı. Otaqların hər birinə ayrı-ayrıqda pəncərəsi var. Divar kağızları vurulub. Çox gözəl divar kağızları seçilib. Gördüyünüz kimi, lüstrünə kimi taxılıb. Hazır evdir, gir yaşam. 6 mərtəbəli binanın 6-cı mərtəbəsidir, sonuncu mərtəbədir. Və belə bir ümumi mənzərəsi də var. Parka baxır, orada marşrutlardır. O marşrut birbaşa Memar Əcəm metrosuna gedir. Marketdir, apteklərdir, hər bir şey əl altdadır. Burada da Yeni Bakı yaşayış kompleksidir. Bu kompleksin özünün məktəbi də, bağçası da var. Bu gördüyünüz qonaq otağıdır, bundan qabaq hamam otağına və yataq otağına baxdıq və keçirəm bu hissədə mətbəxi göstərim sizlərə. Bu da bizim bu mənzilin mətbəxidir. Mətbəx hissəsi tam təmirdir, burada mebel üçün yer nəzərdə tutulub, döşəməsi də metlakla düzlənilib. Burada mərkəz stili üçün yerlər ayrılıb, binada mərkəz stili tam işləkdir. Yaxın vaxtlarda bir daha təkrar edəyim, qazlar da veriləcək, kupçalar da veriləcək. Və bu gördüyünüz marşrutu birbaşa Memar Əcəm metrosuna gedir. Bu evin qiyməti, biraz sona qədər izləsəz, axırıncı otaqda tam şəkildə sizə deyəcəm. Belə bir gözəl qonaq otağıdır. Hətta kondisioner üçün yerdə nəzərdə tutulub, burada cərəyan da qoyulub. Olmayanlara qismət çox gözəl bir evdir, alan Allah xeyrin versin. Çox səliqəli bir evdir. Və buradan da qalxıram sonuncu mərtəbəni göstərim sizə. Və qalxmışıq sonuncu mərtəbədəyik. Buranın özünün ayrıca pəncərəsi var. Yəni, buranın şov otağı kimi eləmək olar. 55 kvadratdır. Yuxarıda da bu hissəsi 15 kvadrata yaxın bir hissəsi var. Evin qiyməti ilkin olaraq 53 min manata deyilir. Alıcıya endirim olacaq. Nağd satılır. Hal-hazırda kreditlə mənzillərimiz yoxdur. Videomuzu bəyənməyi, şərh bölməsi şərhlərinizi qeyd etməyi unutmayın. Bir dənə məlumat yaşaya bilirim. Masazır qəsəbəsində Qurtuluş yaşayış kompleksidir. 6 mərtəbəli binanın 6-cı mərtəbəsi. 53 min manata, 55 kvadrat, plus 15 kvadrat, cəmi 70 kvadrat olan belə bir mənzil təqdim etdim sizlərə. Sonra qədər izlədiyiniz üçün sizlərə minnətdaram.